Hüseyin, Nilay və Bəxtiyar. Yəqin ki, o indi Kəpəz kapitanı ilə yanaşı dayanan Bəxtiyarın hamınız tanıdınız. O da antlar altından çıxmış, gülərüz, üzü qanlı. Vətən müharibəsində Azərbaycan xalqının sınmazlığını, əzimkarlığını və gələcəyini göstərən həmin o gözəl balamız topa iş toxunuş edəcəklər. Onlara həmçinin imzalı, Bolşan imzası olan toplar da hədiyə edilir. Hər iki valideynlə yetirmiş Hüseyin, Bəxtiyar və Nilay. Çox gözəl zərbə Bəxtiyardan. Gələcəyi futbolçudur və valideynlərinin ruhunu gələcəkdə Azərbaycan və dünya meydanlarında əla oyunları ilə şad eləsin, bütün Azərbaycan xalqını sevindirsin. 4 illik fasilədən sonra 53-cü Kəpəz Neftçi qarşı durması start götürür. Hər iki komandaya uğurlar arzulayırıq. Yusuf Nəbiyev irəli ötürməklə çıxdılar Ayzaya. Ayzaya yaxşı ötürmə. Şuaybı oyunda kənar vəziyyət yoxdur. Ayzasından hakim elə ki, bayrağı qaldırmış. Şuaybı qola gedir. Şuaybı və son anda Kverkvelyanın müdaxiləsi var. Amma sonra hakimin köməkçisi bayrağı qaldırdı. Tahir Ramazanov biraz ofsayt qərarı verir. Qərarı tamamilə dəqiqdir. Təkrarda gördük. Laval top biraz uzağa düşdü. Çevirir Laval. Zamiq Əliyev qarşılayır Emin Mahmudovun. Saxlamadan zərbəsi, tərzdə zərbə sayıqdan və top qapı tirindən meydanı tərk edir. Çox təhlükəli gəldi Neftçi oyunda. İlk qol vəziyyətini yaradır Ağqaralar. Yaxşı idi bədənini. Canlı səs çəkildi. Pitsadaları Gəncə stadionunda Emin Mahmudovun bir başa zərbəsi və 1-0. 17-ci dəqiqədə Neftçi hesabı açır. Ayağına yazılır, bəli top qapıya yönəlirdi, amma canlı səhddə kim toxundu, bu o qədər də önəmli deyil, hər kəs tullandı və bu toxunuş həll edici olur, istiqamət dəyişir, Şurxan Sadıqlı şaşır və Neftçi 17-ci dəqiqədə Gəncədə hesabda irəli çıxır 1-0. Kəpəzin üçkən arxasındadır, bir qələbəsi, bir eşəsi, iki məğlubiyyəti var. Şuaybu indi nəhayət ki, Bolşa mübarizədən qalib ayrılır və Mamadın Bocun sarı vərəq alma. Qəmətə gedir və məsafə çox uydu. Qəmətə çıxacaq. Ona görə qərar fikrincə tamamilə doğrudur. Deniz Ayətdən bir yanlışdır. Tural Axundov gəldi. Kvirkviya sol ayaqla uzaq küncə zərbə cəhdi və nəhayət Kəpəzdən hücumu məntiqlə məntiqi sonluğa çatdırma cəhdi. Hasan təslim olmayacaq Kəpəz. Bu görünür. Mərkəzi meyilləndi. Kvirkviya yaxşı ötürmə. Tural Rzaev. Zərbə vədəsində Tural Rzaev. Tural sağa çəkdi. Zərbə indirir və müdafiəçilərdən qaydı. Daha bir cəhd. Bu dəfə alınmadı. Çox yaxşı gəlmişdi Kəpəz. Tural Axundov. Zərbə buradan tapılacaqmı? İndi Kantariya. Şuaybu. Gərginlik çoxalır. Zərbə indirir və Ağil Məmmədov. Hepsində hücumu Emin Mahmudov. Periferik nəzərlə gördür Yusuf Lavalı, əla ötürmədi Yusuf Laval, Yusuf, Tural müdaxiləsi yerində deyil, Yusuf və burada fantastik imkanı Neftçi qaçırır, inanılmaz bir şans. Kəpəzi real qoldan xilas edir təkrar, baxın necə çıxdı Emin Mahmudov, əla ötürmələ çıxdı, burada Tural Axundovun müdaxiləsi, sürüşmə fəndi yerində olardı amma sürüşmə fəndi eləmədi, Tomu sadəcə vurub çıxarmaq istəyirdi, keçdi Yusuf Laval. Amma son ötürməsi dəqiq deyil, ərkən Neftçi hücumu kün zərbəsini davam edəcək. Stankovic indirdi, Donio oynamaq olar deyil hakim. Donio və top qapı dirəyindən qayıdır, inanılmaz epizod. Daha bir inanılmaz epizod. Top Kəpəzin qapçısındadır, oyunu indi yalnız Zədəyə görə saxlayır. Qərarı verməmişdi Donio ilə. Turalın mübarizəsində Qotsiyin iti bucaq altından zərbəsi gördüyü Orxan Sadıqlı da son anda toxunmuşdu. Bax belə. Bizdən sonlarında fəallaşdılar. İkinci hissəyədə ruh yüksəliklə başlayıblar indi. Tural Axundov zərbə vurur sol ayaqla uzaq küncə. Qeyri dəqiqə olmaz deyirik. İndi
Yeniden geride ötürme zamanı. Riskli hareket. Şuaybu sona kadar mübarizah apardı. Agil Mehmetov zedelendi. Buna bakmadı. Tekrar izleyelim. Yani ayakta topuş vardır Şuaybu'nun. Son anda her iki futbolcu birbirine topundu. Bu kayda pozuntusu değildi düzü. Git geldi. Bu defa Kenny Saif. Ve top kapının üstünden geçir. Çünkü bu aptik ünlüzeymiş. Ataş Akındır destek verir. Trauzev yerli ötürmə. Kantarya, Kantarya. İçində çevrilməlidir. İndi çevrildi. Hakimdən penaltı istəyir. Və mümkün penaltı epizodu, daha doğrusu Kantarya'nın penaltı istədiyi an. Baxaq. Buradan bir şey demək çox çətin. Qapı arxası kameradan təkrarımız olacaqsa daha yaxşı görə biləcəyik. Çevrilir. Yox, heç şey yox, əlbəttə. Qaydan top Emin Mahmudov çevirdi. Əksinova çıxa biləcəklərmi? Neftçi müdafiəsi pərən-pərən. Kim Emin Mahmudov qaydan pozur? Dərhal oyuna başlamaq istəyərkən Kenny Saif. Aha, gərginlik. Zamiq Əliyevdən başla zərbə. Bax, burada fol var aşkar. Qural Qurbanov oyunu saxlayır. Və dərhal da görürük, Saif topu götürdü ki, kəpəz başlaya bilməsin. Çünki müdafiəçilər hələ geri qayıtmamışdı. Pərən-pərən düşmüşdü Neftçi müdafiəsi. Əksin üçün təhlükəli ola bilərdi. Ondan sonra qarma qarışıqlıq. Qırmızı vərəqə. Bu təkrarı izləyərkən Zamiq Əliyevə göstərilir. Sarı vərəqə Kenny Saifə. İdmançıya yaraşmayan hərəkətə görə görmədiyi üçün yüngül tənqid elədilər Qvirqviyanı. Zamiqin qırmızı vərəqə aldığı epizodun başqa rakursdan təkrarı. Saifin publikaya oynadığı görünürdü, amma Zamiqin də zərbəsi var idi. Başlamaq hərəkəti var, zərbəsi var. Stankovic, Rəhman. Topu qəbullədi, çevrildi. Bogomolski istəmətə ötürmə. Bogomolski, Bogomolski yerlə və 2-0. Hər şeyi çox ustalıqla, notlarla elədi Neftçi. Bax, bu da təbii ki, ayda-ayda fərdi oyuncuların ustalıq səviyyəsi. Kenny Saif. Rəhman bir hərəkətlə çevrilir. Bogomolskinin hərəkət istiqamətinə. Kenny Saif tamamilə nəzarətsizdir və Yegor Bogomolski bu mövsüm ilk asistini eləyir. Kenny Saif isə mövsümdə ikinci dəfə kəpəzə qol vurur. Bu onun ümumiyyətlə də mövsümdə ikinci qoludur. Bütün qollarını kəpəz qapısından keçirib bu mövsüm Kenny Saif. Bütün qırmızı vərəqələr kimi yerinə düşmədi və artıq Neftçi sonradan ustalıq arasındakı fərqi texnikiləşdirib qələbə qazanır, amma ümumən düşünürəm ki, bu final fitindən sonra deyəcəyim ilk sözlər bu olmalıdır ki, bu qarşıdurma, bu əzəli qarşıdurma bugün alındı.